xəstəliyi ən çox yayılmış dəri xəstəliklərindən biridir. Dünya populyasiyasının 3% bu xəstəlikdən əziyyət çəkir. El arasında buna hulu dəmru və sədəf xəstəliyi də deyilir. Psoriaz xəstəliyinin yaranmasında başlıca səbəb faktorlarından biri genetik faktordur. Psoriaz xəstəliyi yalnız dərinin xəstəliyi deyil, həm dırnaqların, həm də başın tüklü hissəsinin xəstəliyidir. Psoriazı necə bilmək olar? Psoriaz özünü dəridə səthi gümüşü ağ pulcuqlarla örtülmüş lövhəciklər və ya papulalar şəklində özünü biruzə verir. Xəstələrdən təvəqqimiz budur ki, psoriaz xəstəliyinə düçar olmuş pasiyentlər çalışsınlar evdə özləri müstəqil şəkildə müalicə aparmasınlar, çünki bu sonra müxtəlif fəsadlaşmalara səbəb olar, dermatoloqlara müraciət etsinlər.